Əziz şagirdlər, dəyərli qonaqlar və kimya həvəskarları. Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf İnnovasiyaları üzrə 1-ci qrant müsabiqəsinin şagirdlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi və məlumatlılıq səviyyəsinin artırılmasında sinifdən xaric və məktəbdən kənar tədbirlərin təşkilin nominasiyası üzrə qalib gəlmiş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində Sumqayıt şəhər 18 sayılı tam orta məktəbdə təşkil olunan 5-ci görüşümüzə hamınız xoş gəlmişsiniz. Kimyafobiya ilə mübarizə ideyasının necə meydana gəldiyi və hansı inkişaf yollarının keçdiyi ilə bağlı sizlərə məlumat verməsi və səhifəmizin mesaj qutusuna sıxlıqla daxil olan bəzi suallara aydınlıq gətirməsi üçün layihə rəhbərimiz Vəli Əliyevi kürsüyə dəvət edirik. Əziz şagirdlər, hörmətli qonaqlar və müəllimlər, Kimyafobiya ilə mübarizə adlı layihə çərçivəsində Sumqayıt şəhər 18 sayılı tam orta məktəbdə baş tutan sayca 5-ci görüşümüzə hamınız təkrar xoş gəlmişsiniz. Layihə rəhbəri olaraq çıxışıma layihəmiz haqqında qısa məlumat verməklə başlamaq istərdim. Çıxışım ərzində həm də sizlərdən gələn bəzi suallara aydınlıq gətirməyə çalışacağım. Kimyafobiya ilə mübarizə adlı bu layihə Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində şagirdlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi və məlumatlıq səviyyəsinin artırılmasında sinifdən xaric və məktəbdən kənar tədbirlərin təşkili nominasiyası üzrə qalib olmuş, kimyanı bir fən və bir elm kimi şagirdlərə sevdirməyi başlıca məqsəd kimi qarşıya qoyan təhsil yönümlü bir layihədir. Kimyafobiya ilə mübarizə dedikdə kimya elminə marağı azaldan, onu bir fən kimi gözdən salmağa çalışan təbliğatlara qarşı əks təbliğatların aparılması başa düşülməlidir. Əslində, bu bir günün ya da bir ayın ideyası deyil. Rəhbəri olduğum bu layihəni ideya olaraq 3 ildən artıqdır ki, beynimdə daşıyır, reallaşdırmaq üçün fürsət gözləyirdim. Bugün sosial şəbəkələr üzərində tanıdığınız, eyni adlı səhifə məhz bu fikrin köncəsində reallaşan həvəskar fəaliyyəti nəticəsidir. Bugün həmin səhifənin 3400-dən çox izləyicisinin və 6 idarəçisinin olması da əslində bu formatda tədbirlərin təşkil olunmasının günün tələbi olduğuna işarə edir. İnanmaq istərdim ki, bu formatda layihələrin keçirilməsi ölkəmizdə kimya elminə qarşı müsbət fikirləri alovlandıracaq, mənfi, xoşa gəlməz və qismən də vaxtı keçmiş fikirlərin üzərindən bir dəfəlik həll çəkəcək. Layihəmiz haqqında müxtəlif mənbələrdən artıq xeyli məlumata sahib olduğumuza inanıram, lakin hələ də məlumatı olmayanlar üçün bəzi məqamları qeyd etməyi vacib hesab edirəm. Əvvəla, məqsədimiz məktəblərə nəyisə öyrətməkdən çox onları öyrənməyə və inkişaf etməyə həvəsləndirməkdir. Bu məqsədlə artıq 3 ilə yaxındır ki, müxtəlif əcnəbi mənbələrdən şagirdlər üçün maraqlı olacaq məlumat və xəbərləri tərcümə edir, səhifəmizdən yayımlayır. Qrant müsabiqəsinin qalibi olmağımızı həvəskar fəaliyyətimizə dəstək kimi qəbul edirik və üzərimizə götürdüyümüz məsuliyyətin fərqindəyik. Qeyd edək ki, layihəmizin saytında bütün komanda üzvlərimiz haqqında məlumat yerləşdirilib, maraqlananlar oradan daha ətraflı informasiya əldə edə bilərlər. Layihə çərçivəsində görüləcək işləri sadalarsa olsaq, layihənin saytının yaradılması, orada kimya elmi ilə bağlı maraqlı fakt və məlumatların yerləşdirilməsi, ingilis və rus dillərindən cəmi 30 video çarxın tərcümə edilib səsləndirilməsi, bundan başqa 3-ü Sumqayıtda, 3-ü isə Qubada olmaqla orta məktəb şagirdləri ilə ümumilikdə 6 görüşün təşkil olunması mütləq qeyd olunmalıdır. Təşkil olunan hər görüşdə şagirdlərə 3 müxtəlif kimya təcrübəsi, 6 görüşün sonunda cəmi 18 müxtəlif kimya təcrübəsinin göstərilməsi nəzərdə tutulub. Nümayiş üçün seçilən təcrübələrin bəziləri orta məktəb proqramında olmayan, lakin şagirdlər tərəfindən böyük maraqla qarşılanan təcrübələrdir. Bu təcrübələrin aparılması üçün layihəmizə ekspertə dəvət olunmuşdur. Nümayiş olunacaq təcrübələrin siyahısı hər görüşdən bir həftə öncə layihə saytında yerləşdirilir. Uğurlu karyeranın ilk addımları uğurlu insanlarla tanış olmaqla atılır. Şagirdlərin belə insanlarla görüşünün təşkil olunması onların gələcəkdə uğurlu karyera sahibi olmaları üçün olduqca vacibdir. Bu səbəbdən, layihə çərçivəsində hər görüşümüzə kimya ilə yaxın peşələrin sahibləri olan iki qonaq da dəvət edirik. Bugün bu salonda yerləşən dəyərli qonaqlarımız kariyer imkanları və peşələri əsas götürülərək
seçilənlərdir. Layihəmizin tələblərinə görə gələn görüşümüzdə başqa qonaqlar iştirak etməlidir. Beləcə, təşkil olunan bütün görüşləriniz özünün unikallığı ilə seçilir. Təşkil olunan hər görüşdə biliyinə və dünya görüşünə güvənən şagirdlər arasında bilik yarışı təşkil olunur. Bilik yarışının sualları qismən miqdarına xarakterlidir və komanda üzvlərimizdən biri tərəfindən hazırlanır. Layihəmizin tələblərinə uyğun olaraq unikallığı təmin etmək üçün hər görüşdə təşkil olunan bilik yarışında tam yeni və tam fərqli suallardan istifadə olunur. Sonda bir məqamı qeyd etmək istərdim. Əziz şagirdlər, bütün görüşlərdə iştirak edə bilmədiyiniz üçün qətiyyən təəssüflənməyin. Layihə çərçivəsində təşkil olunan bütün görüşlər linki alınaraq, görüşdən sonra sujet halında YouTube kanalımıza yerləşdirilir, oradan görüşləri təkrarən izləyə bilərsiniz. Çıxışımın sonlarına doğru gələrkən sizlərdən gələn bəzi suallara da aydınlıq gətirmək istərdim. Görüşlərin niyə linki alındığını və YouTube kanalımızda paylaşıldığı ən çox verilən suallardan biridir. Bu suala cavab olaraq qeyd edə bilərəm ki, görüşlər lenti alınmasaydı, görüş yalnız bu salonda yerləşən şagirdlər üçün faydalı olacaqdı. Hazırki vəziyyətdə isə bütün məktəblərin iştirak edən görüşləri izləmək imkanı var. Dəyərli qonaqlarımızın apardığı söhbət, şagirdlərin onlara verdikləri suallar bütün ölkə məktəbləri tərəfindən izlənilə bilər. Dəyərli ekspertimizin apardığı təcrübələr bəlkə də hansısa gənc kimya müəllimləri üçün motivasiya mənbəyinə çevrilə bilər. Bir sözlə, Təhsil Nazirliyinin dəstəyi ilə həyata keçirilən bu layihənin səsi bütün Azərbaycanda eşitlər. Çıxışıma yekun vurmadan öncə istərdim ki, mənim çox hörmət etdiyim əziz müəllimim Sumqayıt Dövlət Universitetinin elmi katibi, kimya və onun tədrisi metodikası kafedrasının professoru, əməkdar müəllim Muxtar Səmədovu layihəmizlə bağlı fikirlərini bizlərlə bölüşməsi üçün kürsəyə dəvət edim, alqışlarınızla. Alqışlarınızla. Şəhərimizin ən deməli, nüfuzlu məktəblərindən biridir. Biz keçən il universitetdə deməli, kimya-biologiya olimpiadası keçirdik. Düzü olimpiadaya Cümayət universitetlərindən çox uşaqlar gəlmişdi. Eyni zamanda Bakı universitetdə, Bakı məktəblərindən də uşaqlar dəvət olunmuşdu. Mən fikirləşirdim ki, əgər olimpiadaya çətin suallar salsaq, uşaqlar edə bilməsə, o məsələləri həll edə bilməsə, biraz yaxşı alınmır. Ona görə də 5 məsələ saldıq, sadədən mürəkkəbə doğru. Mən gözlədiyimdən də həddindən artıq yaxşı nəticələr alındı. Deməli, Sumqayıt məktəblərində deməli, istedadlı uşaqlar həddindən artıq çoxdur. Məni çox sevindirdi. Onun görə də fikrimiz var, yenidən belə deməli, olimpiadaları keçirmək. Deməli, bu deməli, müəllim qeyd etdiyi kimi, müəllim universitetimizin tələbəsidir, eyni zamanda mən də ona kimyadan, bərk cisimlər kimyasından, kristallokimyadan, fiziki kimyəvi analizdən dərs demişəm. Həmişə münasibətimiz çox yaxşı olub, nəyə görə? Həddindən artıq çalışqan, həddindən artıq məsuliyyətli, öz deməli işinə, öz deməli dərsinə o qədər həssaslıqla yanaşır ki, müəllimləri də heyran edir. O tək müəllimlə yox, ümumiyyətlə bütün müəllimlərin hörmət və ehtiramını qazanır. Bu layihəni tərtib edərkən, sözsüz ki, ümumiyyətlə bütün başlanğıclarında bəli, müəyyən qədər mənimlə məsləhətləşir. Bu layihəni tərtib etdikdə də mənimlə məsləhətləşdi və layihənin ilkin variantını göstərdi.
Mən də bəzi tövsiyələr, məsləhətlər verəndən sonra məsləhət gördüm ki, bunu nazirliyə göndərsin. Çox yaxşı oldu ki, uğurlu alındı. Nazirlikdə deməli, bunun layihəsi keçdi və onun həyata keçirilməsinə icazə verildi. Bugünkü bu tədbir də həmin layihənin həyata keçirilməsinin bir nümunəsidir. Vəli müəllimə bundan sonraki fəaliyyətində də böyük uğurlar arzulayıram. Həqiqətən belə məzunların, belə artıq ona məzun yox, həmkar demək olar. Çünki o da artıq orta məktəbdə kimya müəllimi işləyir, çalışır, fəaliyyətində deməli, bu cür deməli, geniş miqyaslı tədbirlər aparır kimyanı sevdiyinə görə. Bura yığışanlardan da mən fikirləşirəm ki, kimyanı sevənlər var, onları bizim universitetdə də görmək istəyərdim, sözsüz ki. Bir neçə tələbələrimiz də belə universitetin qədrini bilir, universitetə doğma münasibətlə yanaşır. Hətta universiteti qutarıb gedəndən sonra da universiteti təbliğ edir, universitetə qəbul olunmağı, Sumqayıt Dövlət Universitetinə gəlməyi, orada müəllimlərlə tanış olmağı tövsiyə edir. Məsələn, Süleyman müəllim kimi, bəli müəllimin qrup yoldaşı və yaxud da patok yoldaşı olub səhv etmirəmsə. İndi tədbirimizi belə müsbət aura ilə başlamaq çox yaxşıdır. Bəzi istərdim ki, fürsətdən istifadə edib, universitetimiz haqqında da müəyyən məlumatları sizə çatdırım. Bilirsiniz ki, Sumqayıt Dövlət Universitetinin artıq 55 illiyi keçirilir. Bu il deməli, dekabrın 8-də 55 illiyə həsr olunmuş təntənəli iclas keçiriləcək universitetdə. Universitetimiz son 4 ildə həddindən artıq yüksək templə inkişaf edib. Bizim deməli, indiki rektorumuz Profesör Elxan Hüseynovun universitetə gəlməsi ilə əlaqədar olaraq demək olar ki, universitet yenidən quruldu. Universitetimiz həqiqi universitet deməli, statusu aldı. Həddindən artıq deməli, əlaqələr, universitetlərlə əlaqələr, Rusiya universitetləri ilə, Türkiyə universitetləri ilə, dünyanın digər universitetləri ilə əlaqələrimiz genişlənir. Hazırda deməli, Rusiyanın Ufa Dövlət Texnik Universitetinin rektoru Bakhtizin, Ramil Bakhtizinə Sumqayıt Dövlət Universitetinin fəxri doktoru adı verilib. Ramil Bakhtizin deməli, Azərbaycanda aspiranturanı bitirib, görkəmli Azərbaycan alimi Azad Mirzəcanzadənin aspirantı olub, eyni zamanda onun doktorantı olub, deməli, namizədlik və doktorluq dissertasiyalarını müdafiə edibdi. Deməli, Ramil Bakhtizin artıq görkəmli bir alim kimi Rusiyada böyük bir nüfuza malikdir. O, deməli, Azad Mirzəcanzadə artıq rəhmətə gedib, görkəmli Azərbaycan alimi. Onun tələbəsi olan, onun yetirməsi olan Ramil Bakhtizin Azad Mirzəcanzadənin, deməli, Rusiyada böyük bir görüşünü keçirdi. Onun deməli 90 illiyi ilə əlaqədar tədbir keçirdi və eyni zamanda Azərbaycandan da çoxlu alimləri ora dəvət etmişdi. Universitetimizin həm üz görünüşü, artıq ona baxdıqda bəzən baxıram, Moskva Dövlət Universitetinin o görünüşünə xatırladır. Həm deməli təmir, tikinti, quruculuq işləri, həm deməli tədrisin keyfiyyəti çox yüksək səviyyədədir. Bilirsiniz ki, hörmətli təhsil nazirimiz cənab Mikayıl Cabbarov deməli təhsildə keyfiyyət ili elan etdikdə o bir çox işıqlı ideyalarını həyata keçirmək məqsədini güdürdü. Yəni təhsil sahəsində keyfiyyət dəyişikliklərinə nail olmaq, gələcək nəsil üçün deməli, layiqli vətəndaş yetişdirmək, 21-ci əsrin tələblərinə uyğun çevik düşünmə qabiliyyətinə malik insan yetişdirmək, bu kimi fikirləri ilə, ideyaları ilə deməli, o bütün təhsil işçilərini
səfərbərliyə aldı. Bütün təhsil işçilərini bu sahədə diqqətli olmağa, ciddi səy göstərməyə deməli sövq edir. Ona görə də mən çıxışımın yekununda bir daha deməli, bu məktəbin, 18 nömrəli məktəbin rəhbərliyinə, kollektivinə dərin minnətdarlığımı bildirirəm. Belə gözüm, gözəl bir deməli, görüşün təşkil etdiyinə görə, belə bir gözəl tədbir həyata keçirdiyinə görə və eyni zamanda şagirdlərə tövsiyəm və xahişim, tələbim nədir? Hörmətli şagirdlər, biz yaşlı nəsil tədrisən öz missiyamızı başa vurub təqayüda gedəcəyik. Gələcək sizin çiyinlərinizdə olacaq. Elminizə, təhsilinizə ciddi münasibətlə yanaşın. Kimya elmini sevin. Kimya elmi hazırda bütün həyatımızın bütün sahələrini əhatə edir. Harada nə görürüksə, orada kimyanın ətrini duyurur. Evdə məişət əşyaları, yüzlü tozlar, kənd təsərrüfatında gübrələr, artıq maşın hissələrinin də əksəriyyəti plastik kütlədən hazırlanır. Vaxtilə dəmirdən, metaldan, poladdan hazırlanan hissələr artıq kimya məhsullarından, plastik kütlələrdən hazırlanır. Bilirsiniz ki, dəmir, polad təbii materialdır. Yerdən çıxarılan çuxurlardan alınır. Eləcə də ağac materialları, dünyada təbii materiallar tükənir. Neynəmək lazımdır? Sözsüz ki, onları süni materiallarla əvəz etmək lazımdır. Odur ki, kimyanı sevmək heç vaxt səhv etmərsiniz. Kimyanı dərindən sevsəniz və bu sahəyə meyil göstərsəniz, bu sahədə gələcəkdə tanınmış, görkəmli mütəxəssis olsanız, heç vaxt səhv etmərsiniz. Mən bu vaxtı çox almıram ki, əlim. Bir dənə məsələni də deyim. Deməli, uşaqlarda, tələbələrdə də ciddi maraq yaratmaq üçün bir dəfə belə bir, deməli, onlara təcrübə kimi məlumat verdim. Hamımız bilirik ki, natrium xlor, deməli, daş duz, qürək duzu, deməli, daş halda olan duzdur, təbii halda yerdən çıxarılan duz, bərk haldadır və bunun daxili quruluşu kubik formadadır. Mən uşaqlara deyirəm, əgər biz plastik kütlədən və daş duzdan kürə hazırlasaq, adi kürə, top fason kürə hazırlasaq və onu təbii şəraitdə bir müddət saxlasaq, tutaq ki, 5 ay, 6 ay. 6 aydan sonra gəlib görürük ki, amur maddədən hazırlanmış, yəni şişə materialından hazırlanmış kürə olduğu kimi qalır. Amma daş duzdan hazırlanmış kürə sanki canlı kimi kubik formaya çevrilir. Demək, müəyyən müddət keçdikdə onun daxili quruluşu kubik olduğuna görə öz daxili aləmini sanki səthinə götürür və o, deməli, kürə formasından, deməli, kubik formaya çevrilir. Sanki bir canlı kimi. Deməli, bu məsələləri öyrənmək, bu məsələlərin dərinliyinə olmağına görə sözsüz ki, sizlərdən də mən gözləyirəm ki, gələcəkdə böyük alim, müəllim, böyük vətəndaş olacaq. Sizə gələcək fəaliyyətinizdə uğurlar, daim öz üzərinizdə çalışmaq, daim yeniliyə can atmağı arzulayıram. Sağ olun. Tədbirimizə davam edərkən istərdim sizi bugünkü görüşümüzün proqramı ilə tanış edim. Çıxışların ardınca sizi dəyərli qonağımızla söhbət gözləyir. Bunun ardınca isə öncədən qeydiyyatdan keçmiş şagirdlər arasında bilik yarışı təşkil olunacaq. Bilik yarışının ardınca dəyərli ekspertimiz sizlər üçün maraqlı kimya təcrübələri nümayiş etdirəcək. İndi isə sözü bu gözəl tədbirin təşkil olunduğu 18 saylı tam orta məktəbin direktor müavini Babaya və İsmirə xanıma veririk. Əziz qonaqlar, hörmətli vəli müəllim,
sizi xoşlayamsınız. Məşləmizdə sizi görmək bizim üçün çox şərəfli haldır. Bu tədbirə görə bilirik ki, hökumətimiz, başda cənab prezidentimiz olmaqla, İlham Əliyev cənabları olmaqla gənclərə böyük önəmlər verilir. Siz bizim məktəbi seçdiyimizə görə siz öz minnətdarlığımızı bildiririk. Sağ olun, belə gənclər bizə lazımdır. Belə gənclər Azərbaycanın quruculuğu, Azərbaycanın gələcəyi siz gənclərin üzərindədir. Sağ olun ki, bizim məktəbi seçmişsiniz. Bizim məktəbin direktoru Leyla xanım da həmişə gənclərə böyük önəmlər verir. Özü gənc, cavan olmağına baxmayaraq, həmişə bizə analıq edir və bizə düz yollar göstərir. O sevindirici hal idi ki, sizə bizim məktəbdə yer verdi və isti qucağını sizin kimi gənclərə açdı. Biz də sevdirik ki, siz siniflərdə oldunuz, məlum şagirdlərlə söhbət apardınız. Bizim şagirdlərin, bura toplaşan şagirdlərin marağı böyükdür kimya fənninə. Mən də vaxtilə kimyaçı olmaq istəyirdim. Bəzən inteqrasiya yaradırıq dərs dediyim siniflərdə kimya fənni ilə. Doğrudan da indiki müasir həyatı kimyasız təsəvvür eləmək qeyri-mümkündür. Siz xoş gəlmişsiniz. Məktəb rəhbərliyi şəxsən Leyla xanım adından sizə deyirik ki, bizim məktəbimizə xoş gəlmişsiniz. Belə tədbirlər bizi sevindirir. Gənclərdə maraq oyadır. Sağ olun ki, bizim məktəbi seçmişsiniz. Məntiq sizi A nöqtəsindən B nöqtəsinə aparar. Xəyal gücü isə hər yerə. Uğurlu karyeralar məhz bu cür böyük xəyallar üzərində qurulur. Uğurlu karyeranın ilk addımları isə uğurlu insanlarla tanış olmaqla atılır. Elə bunu düşünərək hər görüşdə sizlərin öz karyerasında uğur qazanmış insanlarla görüşünü təşkil edirik. Günün qonağı qismində dəvət olunan həmin insan sizlərə öz peşəsi ilə yaxın bir mövzu haqqında ətraflı məlumat verib və suallarınızı cavablandıracaq. İcazənizlə, ixtisasca biokimyaçı olan Aydan xanım Zeynalovanı sizlərə biokimya ixtisasının perspektivləri ilə bağlı məlumatlandırması üçün səhnəyə dəvət edim. Hər birinizi salamlayıram. Çıxışıma başlamamışdan öncə icazənizlə özümü təqdim edərdim. Mən Zeynalova Aydan, Azərbaycan Milli Elmlər Akademiyasının Botanika İnstitutunun doktorantıyam. İndi isə icazənizlə təqdimatımı hazırladığım mövzuya keçərdim. Mövzunun hal-hazırda məşğul olduğum sahə ilə bağlı olması nəzərə alaraq, qərara gəldim ki, biokimyanın perspektivləri ilə bağlı sizinlə danışam. Biokimyanın perspektivləri ilə danışmaqdan öncə istərdim biokimya elmi haqqında sizə qısa məlumat verim. Biokimya termini bizə hələ 19-cu əsrdə məlumdur. Lakin elmi bir termin kimi o bir əsr sonra Alman alimi Karl Norbergin sayəsində mövqeyini möhkəmləndirir. Biokimya adından göründüyü kimi iki elmin, biologiya və kimyanın bir araya gəlməsi nəticəsində əmələ gəlmişdir. Deməli, biokimya canlı orqanizmlərdə olan maddələri, onların xassələrini, çevrilmələrini və həm də orqanizmların həyat fəaliyyətini təşkil edən kimyəvi prosesləri və maddələr mübadiləsini öyrənən elmdir. Peşəkar biokimyaçıların fəaliyyəti əsasən laboratoriya işidir. Yəni, biokimyaçı elmi tədqiqat işləri aparır və alınan nəticələri sonra araşdırır. Lakin bu demək deyil ki, biokimyaçı yalnız elmi tədqiqat işlərinin iştirakçısıdır. O, eləcə də səhiyyə, qida, istehsalat və s. sahələrdə də çalışa bilər. Bu səbəbdən istərdim ki, öncə sizə tibbi biokimya haqqında qısa bir məlumat verim. Bilirik ki, biokimyəvi prosesləri anlamaq, sağlam orqanizmdə baş verən müxtəlif xəstəliklərin təbiətini başa düşmək deməkdir. Təsəvvür etmək çətindir ki, biz hansısa bir həkimə getsək, o bizə biokimyəvi analizlərin nəticəsi olmadan diaqnoz qoysun. Məsələ bundadır ki, xəstəliklər zamanı orqanizmdə bir çox maddələrin konsentrasiyası değişir. Məsələn, qanda şəkərin miqdarının artması və şəkərli diabet xəstəliyi haqqında bizə məlumat verir. Biokimyaçılar üçün vacib olan digər məqam isə hal-hazırda insan orqanizmində yaşayıb çoxala bilən mikroblarla mübarizədir və bunun üçün biokimyaçılar bu mikroblara təsir göstərə bilən maddələr yaratmalıdırlar. Belə maddələrdən biri də antibiotiklərdir. Antibiotiklərin alınması, onların təsir mexanizmlərinin öyrənilməsi və sintezi gələcəkdə bir çox xəstəliklərə son qoymaq deməkdir. Düşünürəm ki, bütün sadalıqlarım biokimyanın tibb elmində əhəmiyyəti barədə kifayət qədər məlumat verir.
Lakin biokimya təkcə tibb sahəsində yox, qida sahəsində də geniş töhfələr verir. Bu sahədə proseslərin araşdırılması, məsələn, çörək bişirmə, şərabçılıq, südün emalı, konservləşdirmə və digər istehsalat sahələrinin böyüməsinə və qida məhsullarının keyfiyyətinin artırılmasına gətirib çıxardır. Biokimyanın ümumi inkişafı onunla nəticələndi ki, biokimyada yeni sahələr yaranmağa başladı. Misal olaraq, moleküler biokimya, biotexnologiya və gen mühəndisliyini misal olaraq götürə bilərəm. İlk öncə moleküler biologiya sahəsində sizlə danışmaq istəyərdim. Moleküler biologiyasının əsasını gördüyünüz kimi 1953-cü ildə DNT-nin, yəni dezoksiribonukleyin turşusunun strukturunu aşkar edərək Watson və Crick qoymuşdular. Moleküler biokimya canlı orqanizmlərdə baş verən prosesləri moleküler səviyyədə öyrənir. Həyatın irsi vəsaiti bilirik ki, DNT-dir. Yəni dezoksiribonukleyin turşusu. Təsəvvürünüzə gətirin ki, orqanizmdə yazılan bütün informasiya bu strukturda toplanır. Və bu strukturda əmələ gələn hansısa cüzi bir dəyişikliklər orqanizmdə çox böyük bir fəsadlara gətirə bilər və xəstəliklərin yaranmasına səbəb ola bilər. Belə dəyişikliklər mutasiyalar adlanır. Lakin biokimyaçılar mutasiyalar qarşısında aciz qalmadılar. Onlar gen mühəndisliyini yaratdılar. Gen mühəndisliyi nə deməkdir? Gen mühəndisliyinin köməyi ilə DNT molekulunda baş verən deməli pozuntuları aradan qaldırır. Tutaq ki, DNT molekulunun hansısa bir hissəsində, dəyişiklik baş verib və bu hissəni biokimyaçılar kəsərək, bunu fermentlər bu prosesi aparır. Bura ayrı bir orqanizmdən götürülən sağlam DNT hissəsi yerləşdirilir. Və nəticədə transgen orqanizmlər ortaya gəlir. Və transgen orqanizmlər hal-hazırda bir çox sahələrdə istifadə olunur. Məsələn, qida bitkilərinin məhsullarını artırmaq üçün qida bitkilərini istifadə edən həşəratların genindən bir hissə götürülür və o qida bitkisinin geninə yerləşdirilir. Və nəticədə zərərverici artıq bu qida ilə qidalanmır. Çünki o artıq bu qidanı özü kimi görür. Və sizə biokimyanın gələcəyi, biotexnologiya barədə danışmaq istəyərdim. Dünyada 2014-cü ildə yaxın 15-20 il üçün nəzərdə tutulan yeni peşələrin atlası qurulmuşdur. Və atlasa nəzər salsa görərik ki, biokimya sahəsində burada biotexnologiya peşəsi üzrə işlər var. Deməli, biotexnologiyanın biliyi nəyə gətirəcək gələcəkdə? Biotexnologiya sahəsində aparılan elmi tədqiqat işləri İlk öncə kimyəvi dərman preparatlarının təbii mənşəli preparatların alınmasına səbəb olacaq. İkinci, tullantısız şəhərlərin yaranmasına. Sizlərdən gördüyünüz kimi, tullantısız şəhər nə deməkdir? Bu deməkdir ki, qida zavodları və eləcə də elman zavodları əkin sahələrinə yaxın yerləşdirilir, yəni orada dikilir. Və zavodlarda əmələ gələn karbon qazı və digər qazlar, karbon qazı bildiyimiz kimi fotosintez prosesi zamanı istifadə olunur, karbon qazı bitkilər tərəfindən istifadə olunur və istifadə olunaraq atmosferə, yəni buraxılmır. Nəticədə məhsullar, yıxdığımız məhsullar birbaşa olaraq insanların qidalanmasına və eləcə də qida zavodlarında onlardan, məsələn, konservaların alınmasına yönəldilir. Sahədə yığılaraq insanların qida mənbəyi kimi istifadə olunmuş deməli bu məhsullar bilirik ki, tullantının yaranmasına səbəb olur. Və tullantısız şəhər layihəsinin əsas məqsədi bu tullantının ətraf mühitə tullanması deyil. Bu tullantının da istifadə olunmasıdır. Və tullantılardan istifadə edərək elmal zavodlarında biz bioenerji və bioməhsullar alırıq. Eləcə də biotexnologiya gələcəkdə şabuli fermalar yaradılmasına yönəldəcək. İlk dəfə olaraq şabuli fermalar 2012-ci ildə deməli baş tutmuşdu Singapur şəhərində. Mənası ona yönəldilir ki, böyük şəhərlərdə göydələnlərin divarlarında və yüksək mərtəbələrində qida məhsullarının becərilməsi aparılacaq. Sual yarana bilər ki, bu qədər biokimyadan danışırsınız. Biz biokimya çoğalmaq üçün harada təhsil almaq lazımdır? Vurğulamaq istəyərdim ki, ölkəmizdə bir neçə universitet və institutlar mövcuddur ki, arada bu biokimya, biotexnologiya və moleküler biologiya sahələrində təhsil almaq mümkündür.
Gördüyünüz gibi bu vakit Dövlət Üniversitesi, Sumqayıt Dövlət Üniversitesi, Kerem Gəncə Dövlət Üniversitesi ve Amiya Botanik İnstitutu ve Moleküler Biyoloji ve Texnologiya İnstitutlarıdır. Ve en sonunda vurgulamak isterdim ki, eğer siz kimse gelecekdə burada bir kimyacı olmak istəsə, bilin ki, canlı orqanizmlərdə millərlə maddələr sizin onları aşkar etməyinizi gözləyir. Dikkatinizə görə minnətdarım. Sorularınız varsa buyurun. Mən Sayıqova Xədicə, bir nömrəli orta məktəbin 9-cu sinifinin şagirdiyəm. Siz meyvələrin genlərinin dəyişdirilməsindən bəhs elədiniz. Lakin o genlərin dəyişdirilməsi bizim qidalandığımız zaman bizə zərər olur. Bunu açıqlaya bilərsiniz. Son zamanlar çox diskussiyalar aparılır. Əslində, alimlər nəticəyə gəlib ki, bu genlərin dəyişdirilməsi ziyanlı deyil. Əgər söz gedir, gelib modifikasiya olunmuş orqanizmlərdənsə, dəyişdirilmiş, sadəcə olaraq hər yerdə, eləcə də bir kimyada dərəcəni bilmək lazımdır. Yəni, mən maddələrin bitkiyə yeridilməsi barədə danışıram. Əgər kimyəvi maddələr yeridilirsə, onları düzgün dərəcədə seçmək lazımdır. Bizdə də çox, deməli, əkin sahələrində məşğul olan adamlar bir kimyacı, kimyacı olmadığından bu gübrələr də nəzərdə tuturam. Düzgün yeritmirlər və bu da zərərli bitkilərin üzə çıxmasına səbəb olur. O ki, qaldı genlərin dəyişdirilməsində. Genlərin dəyişdirilməsində bir çox, deməli, hər bir ümumiyyətcə elmi tədqiqat işi aparlandı. İlk öncə heyvanların üzərində yoxlanılır və yoxlandıqdan sonra yalnız insanın istifadəsinə yönəldilir. Və hələ ki, transgen orqanizmlərin böyük bir mutasiyaları, yəni insan orqanizmində dəyişikliklər gətirib çıxarılmasına aid heç bir hələ ki, zəruri bir məlumat yoxdur. Hələ ki, yoxdur. Amma alimlər bu işləri çox dəqiqliyinə aparırlar və yaxın zamanda ümid edirəm ki, heç bir mənfi təsir də üzə çıxmaz. Tanrıverdi Kurtonlu isə ceza sinif şagirdi. Sizi biokimya elminə yönəldən nə oldu? Əslində, mən Bakalavr Bakı Dövlət Üniversitetinin biologiya fakültəsi üzrə qutarmışam. Sadəcə olaraq magistraturada biokimyaya girmək istədim. Və məni də yönəldən, əlbəttə ki, hər bir tələbəni yönəldən kimi müəllimin, yəni bu fənni tədris edən müəllimin bu fənni gözəl tədris etməyi oldu. Mən də bu fənnə məhz müəllimlərinin sayəsi nəticəsində vuruldum. Eləcə də biokimyəvi proseslərə hər zaman marağım olub. Çünki biokimya bu yalnız kimya deyil, bu maddələr deyil. Bu maddələrin orqanizma təsiridir. Yəni mexanizmlərin öyrənilməsidir. Buna çox böyük marağım olduğundan artıq magistr pilləsi üzrə bu fənni seçməyə qərara gəldim. 11-ci sinifi Abşeron rayon İqtisadi Fənn orta məktəbinin şagirdi. Siz deməli ilkinci dövrdə yayılan xəstəliklərdən biri xərçəng xəstəliyidir. Biokimyanın bu mövzu haqqında, bu xəstəliklər haqqında nə kimi müvəffəqiyyətləri irəli sürmüş? Sizə antibiotiklər, yəni mikroblara qarşı biokimyanın təsiri barədə danışdım. Bu sahədə böyük müvəffəqiyyətlər var, amma çox təəssüf ki, onkoloji xəstəliklərin hələ də tam aradan qaldırılması barədə dəqiq bir hələ də elmi nəticə yoxdur. Onkoloji xəstələr hələ də problem olaraq qalır və məhz biotexnologiyanın CRISPR, belə bir gen mühəndisliyində artıq proses yaradılıb və ümid edirlər ki, məhz CRISPR bu onkoloji xəstəlikləri aradan qaldırmağa imkan verəcək. Əhali Rəvan Ceyranlıqdan nəsibə iqtisadi tam orta məktəbini şagirdiyəm. Son zamanlarda belə bir məlumat gəlib ki, B17 vitamini xərçəngə qarşı xeyirlidir. Biz bu vitamini necə qəbul edə bilərik? Bu haqda münasibət sizinmək istəyirik. Hansısa düzdür, onkoloji xəstəliyin müalicəsi onun hansı dərəcədə olmağından asılıdır, yəni hansı səviyyədə, orada bilirsiniz səviyyələr var. Əgər ilkin səviyyədə aşkar olunursa, yalnız bu vitaminin yox, bir çox biyoloji aktiv maddələrin
bəs mən özüm də bu işlə məşğulam. Bioloji aktiv maddələrin, yəni bitkilərdən alınan bioloji aktiv maddələrin alınması texnologiyası ilə məşğul oluram. Bu bioloji aktiv maddələr xərçəngin ilk öncəvi dərəcəsində isə doğrudan da köməkliyi var. Tövsiyə yox, deyərdim ki, nələri anlamağa mənə kömək etdi. İlk öncə orqanizmdə baş verən prosesləri anlamağa kömək etdi. Yəni, hər bir məncə insan özü özünün həkimi olmalıdır və bilirsiniz ki, hər şey orqanizmdə yerləşdirilən maddələrin konsentrasiyasından başlayır. Və insan öz-özünün həkimi olmasını nəzərə alaraq, mən düşünürəm ki, özü elmi tədqiqat işləri aparan zaman nəyin ona xeyirli və nəyin ziyan olduğunu daha yaxşı başa düşür. Məhz bu səbəbdən tövsiyələri böyükdür. Sizə bir dənə sual olacaq. Ağrı kəsicilərin orqanizmində ziyanlı zərərləri var. Nə kimi zərərləri var? Ağrıkəsicilərin doğrudan da zərəri var. Bilirik ki, orqanizmdə ümumiyyətcə hər hansı bir preparat, preparatlarsa əsasən kimyəvi dərman preparatlarıdır hazırda. Onlara qəbul etdiyimiz zaman orqanizm onları tam olaraq qəbul etmir və ona görə də onun əks təsirləri üzə çıxır və bu məqsədlə biz deməli gələcəkdə vurguladığım kimi biotexnologiyanın əsas məsələlərindən biri də məhz bitki mənşəli dərman preparatlarının alınması olacaq. Çünki bu dərman preparatların orqanizmə daha az zərər verilməsi və ümumiyyətlə deyərdim, zərər verilməməsi var. Düzdür, əlbəttə hər şey dozadan, qəbul etmədən asılıdır. Deyərdim ki, kimyəvi dərman preparatları əlbəttə ki, daha ziyanlıdır. Çünki bilirik ki, qan məhz qaraciyərdə təmizlənir və orada əsasən bu maddələr, belə deyim, toplanır. Mən 18 nömrəli tam orta məktəbi 9A sinif şagirdi Vəlizadə Məliçə. Sualım ondan ibarətdir ki, son zamanlar peyvəndlər insanlarda müəyyən xəstəliklərə səbəb olur. Həm də bu məsələ son zamanlar problemə səbəb olmuşdur. Sizcə bu tədbirlərin davam edilməsi vacibdirmi, yoxsa bu tədbirlərə son vermək lazımdır? Bu suala tam dəqiqliklə cavab verə bilmərəm. Amma düşünürəm ki, düzdür, mən də çox oxumuşdum məlumat ki, artıq neçə illərdir ki, dünyanın bir çox yerində valideynləri peyvəndlərə qarşı çıxmağa alimlər çağırır. Amma yenə də deyirəm, tam bu ixtisasçı olmadığım üçün bu suala tam dəqiq cavab verə bilmərəm. Rəyal Məhmədov, Abşeron rayon 1-6 tam orta məktəbin 11-ci sinif şagirdi. Sualım odur ki, statikalara əsasən qədimdəki yəni xəstəliklər indikinə nisbətən daha az olur. Yəni bunun səbəbi geni dəyişdirilmiş qidalar ola bilər. Əslində belə cavab verim, bakteriyalara qarşı antibiotiklər istifadə eləməyə başladıq və antibiotiklər artıq deyərdim bir əsrdir ki, istifadə olunur. Və antibiotikin deməli hər dəfə insanın orqanizmi elədir ki, adaptasiya olunur. Məsələn, 10 il əvvəl antibiotikin tutaq ki, dozası aşağı dərəcədə mikroblara təsir edildi. Lakin orqanizm adaptasiya olundu və artıq genlər, insan orqanizmin genləri bu dozanı az olduğunu özündə yadda saxladı və onu irsi olaraq ötürdü. Və ona görə getdikcə belə bir problem var bu dəqiqə dünya üzrə. Deməli, antibiotiklərə qarşı çıxış etmək. Çünki insan orqanizmi artıq o az dozaya təsir vermir. Artıq daha yüksək doza istəyir və getdikcə daha yüksək dozalar adaptasiya olur və daha yüksək dozalar tələb edir. Ona görə hal-hazırda məhz kimyəvi dərman preparatları və eləcə də antibiotiklərə qarşı dünya üzrə çox böyük, yəni qarşı çıxan tədbirlər aparılır. Çünki insan orqanizmi adaptasiya olunur bunlara. Mən Babazadə Əziyim, 18 nömrəli tam orta məktəbdə oxuyuram, 7-ci sinifimdə. Mənim sualım odur ki, uşaq quyu fermaları harada yaranacaq, hansı ölkələrdə? Yəni orada şəkildə diqqətlə baxdınızsa, aşağıda Paris 2050 layihəsinin deməli uşaq quyu fermaları göstərilmişdir. Uşaq quyu fermaları hal-hazırda Singapurda var və artıq 2050-ci
il üçün və ondan sonra artıq dünya üzrə və ümid edirəm ki, Azərbaycanda da bu şahuli fermalar yaradılacaq. İndi isə bilik yarışına keçək. Əziz şagirdlər, məlumat verildiyi kimi bilik yarışında yalnız öncədən bu yarışda iştirak etmək istədiyini qeydiyyat formunda qeyd etmiş şagirdlər iştirak edə bilirlər. Bu salonda yaşayan şagirdlər arasında da belələri var. Yarışın qaydalarına görə həmin şagirdlər birinci turda iştirak etmək üçün iki qrup halında səhnəyə dəvət olunacaqlar. Dəvət olunacaq hər qrupdan yalnız iki şagird seçilərək ikinci turda iştirak etmək üçün haqq qazanacaq. İkinci turda iştirak edən şagirdlər arasından isə bir qalib, üç fərqlənən müəyyənləşəcək. Beləliklə, birinci turun ilk qrupunu səhnəyə dəvət edirik. Ləman Aydınlı, Royal Məmmədov, Pərvin Mehrəliyeva, Vüsal Əliyev, Rəvan Ağaliyev. Bütün yarış iştirakçılarının bir daha nəzərini çatdırırıq ki, hər qrupdan yalnız iki şagird ikinci tura keçməyə haqq qazana biləcək. Bu bir komanda yarışı deyil, hər kəs yalnız özü üçün mübarizə aparır. Bu turda sizə 5 açıq sual səsləndiriləcək. Suallara cavab yazmaq üçün hər birinizə cavab kartları paylanmışdır. Sual tam aydın olsun deyə mən hər sualı 2 dəfə səsləndirəcəm. Suallar haqqında düşünmək üçün əlavə vaxt verilməsi nəzərdə tutulmur. Hamınıza uğurlar. Beləliklə suallar. Birinci sualımız. Qarışığı təşkil edən hissəciklər nə adi gözlə, nə də mikroskopla görünmürsə, belə qarışıqlar necə adlanır? Qarışığı təşkil edən hissəciklər nə adi gözlə, nə də mikroskopla görünmürsə, belə qarışıqlar necə adlanır? İkinci sualımız. Adının mənası turşu doğuran olan element hansıdır? Adının mənası turşu doğuran element hansıdır? Üçüncü sualımız. Ammonium dixromatın parçalanmasından alınan bəsit maddənin formulunu yazın. Ammonium dixromatın parçalanmasından alınan bəsit maddənin formulunu yazın. Dördüncü sualımız. Konovalov reaksiyası üzrə metanın nitrotlaşmasından hansı üzv birləşməni almaq olar? Konovalov reaksiyası üzrə metanın nitrotlaşmasından hansı üzv birləşməni almaq olar? Beşinci sualımız, qliserindən alınan azot tərkibli partlayıcı maddənin adını cavab kartlarınıza yazın. Sonu təkrar edirəm. Qliserindən alınan azot tərkibli partlayıcı maddənin adını cavab kartlarınıza yazın. Zərər üçün cavab kartlarını ekspert qrupuna təqdim etməsini xahiş edirik. Biz isə ikinci qrupu səhnəyə dəvət edirik. Şakirə Ağazadə, Gülüm Mahmudova, Fidan Məmmədli, Nicat Məmmədov, Murad Məmmədli. Yenə də bütün yarış iştirakçılarının nəzərinə çatdırırıq ki, hər qrupdan yalnız iki şagird ikinci tura keçməyə haqq qazana biləcək. Bu bir komanda yarışı deyil, hər kəs yalnız özü üçün mübarizə aparır.
Bu turda sizə 5 açıq sual səsləndiriləcək. Suallara cavab yazmaq üçün hər birinizə cavab kartları paylanmışdır. Sual tam aydın olsun deyə mən hər sualı 2 dəfə səsləndirəcəm. Suallar haqqında düşünmək üçün əlavə vaxt verilməsi nəzərdə tutulmur. Beləliklə, birinci sualımız. Distillə üsulu ilə ayırma qarışıqdakı maddələrin hansı xassələrin müxtəlifliyinə əsaslanır? Distillə üsulu ilə ayırma qarışıqdakı maddələrin hansı xassələrin müxtəlifliyinə əsaslanır? İkinci sualımız. Adının mənası daş olan element hansıdır? Adının mənası daş olan element hansıdır? Üçüncü sualımız. Kalium nitratın parçalanmasından alınan basit maddənin formulunu yazın. Kalium nitratın parçalanmasından alınan basit maddənin formulunu yazın. Dördüncü sualımız. Kucherov reaksiyası üzrə asetilinə suyun birləşməsindən hansı üzvü birləşməni almaq olar? Kucherov reaksiyası üzrə asetilinə suyun birləşməsindən hansı üzvü birləşməni almaq olar? Beşinci sualımız. Tolluğundan alınan azot tərkibli parlayıcı maddənin adını cavab kartlarınıza yazın. Tolluğundan alınan azot tərkibli parlayıcı maddənin adını cavab kartlarınıza yazın. Nəzarətçidən cavab kartlarının ekspert qrupuna təqdim etməsini xahiş edirik. Yenə də bütün yarış iştirakçıları nəzərinə çatdırılır ki, hər qruptan yalnız 2 şagird ikinci tura keçməyə haqq qazana biləcək. Ekspert qrupumuz qərarını verəcəyi müddətdə sizlərə layihəmizin saytı haqqında danışmaq istərdim. Saytımızda təkcə layihə ilə bağlı məlumatlar deyil, kimya ilə bağlı, çoxsaylı video, şəkil, infografik və məqalələr də yer alır. Bütün bu məlumatları səhifə adminlərimiz müxtəlif əcnəbi dillərdən tərcümə edib sizlər üçün orada yerləşdirir. Əminliklə deyə bilərik ki, kimya həvəskarları üçün saytımız zəngin informasiya bazasına malikdir. Açıq dərslərə, bilik yarışlarına hazırlaşan, kimya elmində baş verən yeniliklərlə maraqlanan hər kəsi saytımızın aktiv izləyicisi olmağa dəvət edirik. Bizim apardığımız uğurlu tərcümə işlərinin nəticəsi olaraq, artıq orta məktəb şagirdləri üçün heç bir əcnəbi mənbə əl çatmaz deyil. İndi isə dəyərli ekspert qrupumuz adları çəkiləcək şagirdlərin ikinci turda iştirak etməsinə qərar verdi. Həmin şagirdləri səhnəyə dəvət edirik alqışlarınızla. Avaliya Rəva. Fərdin Beyhəliyeva. Gülüm Mahmudova. Avazadə Şakirə. İkinci tura keçmək münasibətilə sizləri ilk öncə təbrik edirəm. Qaydalarımız eynidir. Birinci turdan fərqli olaraq bu turda yalnız bir qalib ola bilər. Qalan üç iştirakçı isə buranı fərqləyən olaraq tərk edəcək.
Birinci turla müqayisədə suallar biraz daha düşündürücü olacaq. Sual sayımız isə eynidir. Az öncə olduğu kimi mən yenə də hər sualı iki dəfə səsləndirəcəm. Beləliklə suallar. Birinci sualımız. Bu şəxsin işlərinə qədər Rusiyada kimyadan heç bir məqsəd yönlü iş aparılmamışdı. Ölkədə ilk kimya laboratoriyasını da elə o yaratmışdı. İndiki Moskva Dövlət Universiteti 1755-ci ildə məhz onun səyləri nəticəsində yaradılmışdır. Söhbət kimdən gedir? Bu şəxsin işlərinə qədər Rusiyada kimyadan heç bir məqsəd yönlü iş aparılmamışdır. Ölkədə ilk kimya laboratoriyasını da elə o yaratmışdı. İndiki Moskva Dövlət Universiteti 1755-ci ildə məhz onun səyləri nəticəsində yaradılmışdır. Söhbət kimdən gedir? İkinci sualımız. Bu hissəciklərin var olmasına elm adamları uzun müddət inana bilmədi. Fransız kimyaçısı Marcelin Berthelot yazırdı. Molekul anlayışı bizim bildiyimiz nöqteyi nəzərdən qeyri-müəyyən. Bu isə tam hipotetik bir anlayışdır. Fiziki kimyanın banilərindən Wilhelm Ostwald isə materiya adlandırdığımız hər şey bir yerə toplanmış enerji yığınıdır. Sözləri ilə onların varlığını qəbul etmirdi. Maraqlıdır ki, Oswald özünün 3 cildli kimya dərsliyində bu sözü bir dəfə belə olsun işlətməmişdir. Söhbət nədən gedir? Bir də təkrar edirəm. Bu hissəciklərin var olmasına elm adamları uzun müddət inana bilmədi. Fransız kimyaçısı Marcelin Berthelot yazırdı. Molekul anlayışı bizim bildiyimiz nöqteyi nəzərdən qeyri-müəyyən. Bu isə tam hipotetik bir anlayışdır. Fiziki kimyanın banilərindən Wilhelm Ostwald isə materiya adlandırdığımız hər şey bir yerə toplanmış enerji yığınıdır. Sözləri ilə onların varlığını qəbul etmirdi. Maraqlıdır ki, Ostwald özünün 3 cildli kimya dərsliyində bu sözü bir dəfə belə olsun işlətməmişdir. Söhbət nədən gedir? Üçüncü sualımız. Orta məktəb şagirdlərinin fosgen kimi tanıdıqları bu birləşmənin elmi adı karbonil dixloriddir. Adının fosfor ilə oxşar tələffüz olunmasına baxmayaraq, molekulunda fosfor atomu olmayan bu maddəni ilk dəfə 1812-ci ildə John Davy karbon monoksid ilə xlor qazlarının günəş şüası iştirakində qarşılıqlı təsirindən almışdır. Bu səbəbdəndir ki, elementin adı Yunan dilindən tərcümədə işıq doğuran mənasını verir. Birinci Dünya Müharibəsi illərində kimyəvi silah kimi işlədilən bu qazın kimyəvi formulunu cavab kartlarınıza yazın. Orta məktəb şagirdlərinin fosgen kimi tanıdıqları bu birləşmənin elmi adı karbonil dixloriddir. Adının fosfor ilə oxşar tələffüz olunmasına baxmayaraq, molekulunda fosfor atomu olmayan bu maddəni İlk dəfə 1812-ci ildə John Davy karbon monoksid ilə xlor qazlarının günəş şüası iştirakində qarşılıqlı təsirindən almışdır. Bu səbəbdəndir ki, birləşmənin adı Yunan dilindən tərcümədə işıq doğuran mənası verir. Birinci Dünya Müharibəsi illərində kimyəvi silah kimi işlədilən bu qazın kimyəvi formulunu cavab kartlarınıza yazın. Dördüncü sualımız.
Fransız kimyacısı Victor Grignard, hazırda onun adını taşıyan bu reaksiyonu keşfettiğine göre 1912 ilde kimya üzere Nobel mükafatına layık görülür. Üzvi birleşmelerin birçok sinfine ait olan maddeleri bu reaksiyonu sintez etmek olar. Hakkında danışılan reaksiyonun esas reagenti olan Grignard reaktivinin tərkibine daxil olan metalın adını ve kimyevi işaretini yazın. Təkrar edirəm. Fransız kimyacısı Victor Grignard hazırda onun adını daşıyan bu reaksiyonu kəşf etdiyinə görə 1912 ildə kimya üzrə Nobel mükafatına layiq görülüb. Üzvi birləşmələrin bir çox sinfinə aid olan maddələri bu reaksiyayla sintez etmək olar. Haqqında danışılan reaksiyanın əsas reagenti olan Grignard reaktivinin tərkibinə daxil olan metalın adını və kimyəvi işarəsini yazın. Beşinci sualımız. Hələ kimyanın yeni yaranmağa başladığı illərdə kimyacılar bərk duzların tərkibində xassəcə xlora bənzəyən elementin mövcud olduğunu bilirdilər. Lakin heç kim, hətta Humphrey Davy belə bu elementi sərbəst halda ala bilmədi. Britaniyalı kimyacı Georg Gorb 1869-cu ildə bu elementi almağa müvəffəq olsa da, alınan qaz istifadə etdiyi aparatlar ilə reaksiya olduğu üçün kəşfi ispat etmək mümkün olmadı. Yalnız 1886-cı ildə Fransa kimyacısı Henri Moissan tərəfindən əldə edilə bilən 2 atomlu qaz halında bu kimyəvi elementin adının latın dilindən tərcüməsi axan mənasını verir. Bu hansı elementdir? Hələ kimyanın yeni yaranmağa başladığı illərdə kimyacılar bəzi duzların tərkibində xassəcə xlora bənzəyən elementin mövcud olduğunu bilirdilər. Lakin heç kim, hətta Humphrey Davy belə bu elementi sərbəst halda ala bilmədi. Britaniyalı kimyacı Georg Gorb 1869-cu ildə bu elementi almağa müvəffəq olsa da, alınan qaz istifadə etdiyi aparatlar ilə reaksiyaya daxil olduğu üçün kəşfi ispat etmək mümkün olmadı. Yalnız 1886-cı ildə Fransa kimyacısı Henri Moissan tərəfindən əldə edilə bilən 2 atomlu qaz halında bu kimyəvi elementin adının latın dilindən tərcüməsi axan mənasını verir. Bu hansı elementdir? Nəzarətçidən cavab kartlarını ekspert qrupuna təqdim etməsini xahiş edirik. Ekspert qrupumuz qaydı müəyyənləşdirib elan edəcəyi müddətdə bizlər də tədbirin sizlər üçün ən maraqlı hissəsinə keçək. Beləliklə, həyəcanla gözlədiyiniz kimya təcrübələrinə baxmağın zamanı gəlib çatdı. Dinləyicilər arasında aparılan onlayn soruların nəticəsi göstərir ki, sizləri kimya təcrübələri görüşün digər hissələrindən daha çox maraqlandırır. Təcrübələri nümayiş etdirməsi üçün çox hörmətli ekspertimiz İmran Rəhimov və onun könüllü köməkçisi Tamerlan Bayramovu səhnəyə dəvət edirik. Lampasını yandıracağım. Göreceksiniz. Ve mis mektubu gördüğünüz gibi. Ve mis mektubu orada tutacak. Görünen müşahede edeceğiz. Adeten alı hansı renkte olur? Sarılarını bakalım. Yandıralım. Nasıl renk olur?
Gözlük kimi alov yaşlı rəngə boyandı. O da kimsə əvvəlcədən dedi yaşlı yaşlı. Yəni bilən var imiş. Kimi dedi? Nə bildin? Ne gördün? Niyə yaşlı? Yaxşı. Allah elə yaxın olsun. Bu misin alojeni birləşmələri alınır. O da alovu yaşıl rəngə boyar. Verilsin statistikasına. Bu bir. Həm də yod alınır. Ona görə çıxan oksigen. İndi daha bir maraqlı bir şey götürür. İndi buna baxın. Çıxalım dəqiqə. Gözü bizə elə gəlir ki, sönəcək, amma daha da güclü yanır. Deməli, bu nəyi göstərir? Orada oksigen aldığını göstərir. Çünki bizim gözümüz rəngən peroksid o qədər də güclü deyildir, biraz zəifdir. Amma güclü olanda atılır adamın üstünə. Ona görə eynəksiz, qalansız aparmaq olmaz. Ya da ki, durulaşdırın, evdə özünüz aparmaqsa durulaşdırın. Təxminən 30%, 15% olsun. Ehtiyatla aparın, neçə olun. Bu, qırmızı rəng isə yodun rəngidir. Və nəhayət ən axırıncı təcrübəmiz. Tanışırız olsa ala bilərsiniz, məktəblərdə də var. O isə qız istəyirəm.
Gülsərin qalib rəman qatlarsından öz özünə alışır və alırlar. Təşəkkür edirəm, çox sağ olun. Tədbirimizin sonlarına doğru gələrkən bilet yarışının seçim turunu keçən və yerlərinə qayıdan 4 şagirdi yenidən səhnəyə dəvət edirik. Onlardan biri qalib, qalan üçü isə fərqlənənlərdir. Bilik yarışımızın qalibinə və fərqlənənlərə fəxri fərmanları təqdim etməsi üçün hörmətli qonaqlarımızı səhnəyə dəvət edəcəyik. Qalibimizə fəxri fərmanını təqdim etməsi üçün isə Muxtar müəllimi səhnəyə dəvət edirik alqışlarınızla. Ərvin Mehrəliyeva təqdim olunur. Fərqlənən şagirdlərə fəxri fərmanlarını Aydan xanım Zeynalova təqdim edir. Fəxri fərman verilir Gülür Vaxtıqovaya. İkinci fəxri fərman Rəvan Ağaliyevdir. Şakirə. Elə bu məqamda layihə rəhbərliyi olaraq qonağımıza təşəkkürnaməsini təqdim edirik. Qonağımıza təşəkkürnaməsini təqdim etməsi üçün layihə rəhbərimiz Vəli Əliyevi yenidən səhnəyə dəvət edirik. Qonağımızın adı Zeynalova Aydan Mirza qızı. Təşəkkür edirik. Tədbirlə bağlı təklif və iradlarınızı bizə çatdırmaq istəsəniz, sizlər üçün hazırlanmış onlayn formu doldura bilərsiniz. Gələn görüşümüz 9 dekabr tarixində Sumqayıt şəhər 31 sayılı orta məktəbdə təşkil olunacaq. Görüşlə bağlı ətraflı məlumatı layihəmizin saytından əldə edə bilərsiniz. Layihənin video çarxını öz dostlarınızla paylaşmağı və sosial media üzərindəki səhifəmizi izləməyi unutmayın. Gələn görüşlərə qədər hələlik.